Ermənistan regionunda kommunikasiyaların açılması üçün təsirli və konkret addımlar atmağa hazırdır. Erməni mediasında verilən xabərə görə bunu Ermənistanın baş naziri Nikol Paşinyan deyib. Paşinyan vurğulayıb ki, Ermənistan Azərbaycanla nəinki keçmişdə mövcud olan dəmir yolu əlaqəsini bərpa etməyə, həm də yenilərini tikməyə hazırdır. Xüsusilə şimal istiqamətində Qazağə Ermənistanın Tavuş rayonu ilə Cənub istiqamətində isə Azərbaycanın qərb rayonlarını Naxçıvanla birləşdirəcək yoldan söhbət gedir. Başlayan şimal, orta və cənub istiqamətlərindən keçən avtomobil yollarından istifadəyə də işarə edib və bildirib ki, bununla da Ermənistan şimalla, cənub, şərq və qərb arasında bir qovşağa çevrilə bilər. Onun sözlərinə görə İran, Türkiyə ilə dəmir yolu və avtomobil yollarının açılmasına da hazırlıq görür.